xeyr-i nasirin və mu'in və sallallahu ala seyyidina və nəbiyyina və alihi tahirin və lənətullah ala ədaihim əcməyin minəl an ilə liqai yevmiddin nəhməduhu və nəstəyinuh. Üçüncü, şübhəsə vuman ki, dəriyə ki, əz istidladatı Qur'anı bəra isməti ənbiyyə aləhimissalam amədəs ki, Peyğəmbərlərin ismətindən ötəri Qur'anın dəlillərindən birində, yəni Qur'andan Peyğəmbərlərin ismətinə gətirilən dəlillərdən birində gəlib ki, İşan əz müxləsin həstənd və şeytan ra təmə edər anan nist. Onlar müxləsindəndirlər və şeytanın da onlarda tamahı yoxdur da. Ləğviyənəhum əcməyin illa ibadəkə minhumul müxləsin. Özü dilindən etiraf edir. Məlum, dər surəti ki, dər xudu Qur'an-ı Kerim təsərrüfati bəray şeytan dər muhrud ənbiyyə aleyhim salam zikri şüdəsdir. Bir surətdə ki, Qur'an-ı Kerimin özündə nədir? Onların barəsində şeytan üçün təsərrüfatlar zikr olunubdur. Yəni, şeytanın onların üstündə təsərrüf eləməkliyi Qur'an-ı Kerimdə zikr olunubdur. Məlum, başa düşdünüz? Tutardısan və ənkum nə üçün? Nə Ha, qoysunlar, onlar qoysunlar, bildiklərin qoysunlar sən də özün üçün. Əd cümlədər ayı 27-i əs-suri Ə'raf mi fərmayad. O cümlədən Ə'raf surəsinin 27-ci ayəsində buyurur. Ya bəni Adəm, la yəftinənəkumuş şeytanu kəma əxrəcə əbəvəykum minəl cinnə. Ey bəni Adəm, şeytan sizi aldatmasın, necə ki sizi neyib, ata-anozu, yəni Hazreti Adəmlə Həvvanı neyib, cənnətdən çıxardım. Fərifdən həzir ki, Əs-Suri Ə'raf mi fərmayət ki, fərifdən Hazreti Adəm və Həvva və dər nəticə birun kərdəni işan əz behiştirə beş ay şeytan nisbət mi dəhəd? Qur'an-ı Kerimin bu ayəsi, Hazreti Adəmlə Həvvanın allanması və nəticədə də behişdən çıxmasını şeytana nisbət verir. Və kəma əxrəcə əbəveykum, la yəftinənəkum şeytan, şeytan sizi allatmasın. Kəma əxrəcə əbəveykum, necə ki, xaric elədisin atanızı minəl cənnə, behişdən. Pəs Allah həm allatmağı nisbəti verir. Baxmayaraq ki, deyir, sizi şeytan allatmasın. Amma bu ki, deyir, necə ki, sizin ata, babı, anozu beşdən çıxartdı, yəni allatdı, nəticədə də çıxdı da, iki dən nisbəti Həzrəti Adəmlə Həvviyə verir. Elə, yaxçı. Və dər ayət çəhülü yek əs-suri sad əzqolu Həzrəti Əyyub əleyhissalam mi fərmayət? Sad surəsinin 41-ci ayəsində Həzrəti Əyyubun dilindən buyurur, Rəbbi inni məssəniyə şeytan binusubim və əzab. Allah şeytan məni əzabla, nə bilim, də belə vəsvəsə ilə neynir? Məhz eləyir məni, sürtür də, yəni narahat eləyir məni. Məlum. Və dər ayı pəncahuddu əs-suri həc no-i iltiqa ilqaat-i şeytani bəray həmi ənbiyyə sabit mükunəd. Və Həd surəsinin 52-ci ayəsində də bütün peyğəmbərlər üçün şeytanın bir növ ilqaatların, atmaların neyir? Subut eləyir. Məlum. Yəni, deyir, bütün peyğəmbərə şeytan nəsə atırdı. Məlum. Ba, deyir ki, zira mi fərmayır? Ba, belə buyurur. Və ma ərsəlna min qəblikə min rəsulin. Ya Peyğəmbər, səndən qabaq nə qədər Peyğəmbər göndərmişik, və la nəbiyyin, nə qədər nəbi göndərmişik, nə qədər mürsəl göndərmişik, illa iza təmənna əlqə şeytanı fi umniyyəti. Haçan ki, şeytan istədi, nə nədi? İlqa elədi ona, yəni istədi onu allada. Məlum. Bizim Peyğəmbərdən başqa, hamısına başqa. Hə, bizim Peyğəmbərdən qabaq ki, Peyğəmbərlərə barəsində belə deyir Allah-u Teala. Pasuq, bunların cavabını verək, bəhsüzdür.
Pasuq inəsi ki, dər heç yeki az in ayet təsərrüfi ki, mucib müxalifəti Ənbiya aleyhisselam ba təkalifi ilzami şəvəd bir şeytan nisbətdadır, nə şüdəsin? Cavab budur ki, bu ayələrdən heç birində bir təsərrüf ki, peyğəmbərlərin ilzami təklifləri ilə müxalifətə səbəb olsun, şeytana nisbət verilməyibdir. İlzam vacibi də lazımdır. Məlum, yəni peyğəmbərlərin o vacib olan təklifləri ilə müxalifət eləməyə səbəb olan heç bir təsərrüfü şeytana bu ayədə nisbət verməyibdir. Mən deyir, təmənna eləyib ki, onu vəsvəsə eləsin. Həzrəti Əyyub deyir ki, Allah, məni şeytan əziyyət eləyir. Həzrəti Adəmlə Həvvanı da ki, beşdən çıxartdı, əslən orada təklif yox idi. Məlum, demişdi, haram da hər şeyə haram demirlər. Günah hər şeyə, o ümumi günah mənasını olan yox. Fiqihi günah. Məlum, məlum, yaxşı. Amma ayı 27 əs-suri Ərraf, Ərraf surəsinin 27-ci ayəsində işarə bir vəsvəsə şeytan dər moridi tənavülə şəcəri mənhiyyəsdir. O ayədə, o şəcəri mənhiyyədən, yəni nəhy olunmuş ağacdan meyl eləməliyidə şeytanın vəsvəsəsinə işarə edir. Deyir, şeytan onları vəsvəsə elədi. Məlum, bu, o ayədə elə deyir. Ki, nəhy təhrimi, bəxurdanı əz an, təəllüq nə qürüfdə bud? Hə, Kamal? Onlara nədir? Nəhy təhrimi əlaqə tapmamışdır. Məlum, əsr bonlu olacaq sonra. Məlum, o nəhyi irşadı idi. Biri soruşsa ki, axı Allah Taala demişdi, vəla təqrəba. Nəhy idi də bu da. Biz də deyirik ki, nəhyi, əmr iki cürə varımızdır. Mövləvi varımızdır, irşadı varımızdır. Əmr-i Mevlayı, əmr-i irşadı, nəhy-i Mevlayı, əmr-i irşadı, nəhy-i irşadı. Yəni, məsləhət idi. Əmr-i Mevlayı onda gəlir ki, təklif olsun, ona əmr gəlsin. Təklif olmayanda bu ancaq məsləhət ola bilər. Məlum, bir var əsgər, ona əmr-i Mevlayı gəlir. Amma mən ki, getmişəm məsələm onun yanına, mənə bir əmr eləyəndə məsləhət ünvanında bir şeydir. Pürusda ki, bizim o qədər əmr-i nəhyimiz var ki, ilzami döyür. Məsələn, deyir, İzanu deyə, lissalatı fi yevmil cümə fəsavila zikrillah, fəzərul bey. İndi alver eləsə biri haram iş görüb, amma deyir ki, fəzərul bey. Hələf hərz eləyə bunu qoyaq qırağa. Deyir, fəizlə quziyyəti səlatı fəntəşiru. Elə ki, namaz qutardı, dağılışın. Onda namaz qutaran kimi gələk duraq qaçaq ki, harama düşməyək. Fəizlə hulliltüm hə, fəstadu. Elə ki, ehramdan çıxdınız, o veliyün. Halbuki o ehramdan çıxandan sonra fəstadu deyir, ov eləyin, əmridir. Heç kim gedib ov eləmir. Yəni, o əvvəldə olan nəhyi götürür. Bunların hamısı bir növ məsləhət və nədir? Belədir. Və fəqət bir Adəm və Həvva təzəkkür dadışıdır bud ki, xurdan əzan, mucib xuruc əzan, cənnət və hübud bir ərz xahət şudur. Təkcə Adəmlə Həvviyə təzəkkür verilmişdi, xəbərdarlıq olunmuşdu ki, ondan yemək sizin cənnətdən çıxıb yeryüzünə düşməyə səbəb olacaq. Və vəsvəsi şeytan səbəbi müxalifət anan bain nəhyi irşadı gərdir. Şeytanın da vəsvəsəsi onların bu nəhyi irşadı ilə müxalifət eləməliyinə səbəb oldu. Məlum. Və əsasən, an aləm aləmi təklif nə bud? O yerdə ki, Adəmlə Həvva var idi, ora təklif aləmi döyürdü. Və hənuz şəriəti nazil nəşud ebud. Hələ şəriət də nazil olmamışdı. Və amma ayı Çehulə yek əs-suresad işarə bir rəncıha və qiriftarha is ki, əz nahiyyə şeytan mütəvəzzi və Həzrəti Əyyub əleyhissalam gərdir. Amma Sad surəsinin 41-ci ayəsi nədir? Şeytan tərəfindən Həzrəti Əyyuba nə olan? Tərəf yönələn o çətinliklər və giriftarçılaq idi ki, Həzrəti Əyyub nə inirdi? Ondan Allaha şikayət edirdi və dəlaləti bər heç nəyi müxalifəti an Həzrət bu əvamir və nəvahi ilahi nədarət və o Həzrəti Əyyubun Allahın əmrləri ilə, nəhriləri ilə müxalifət eləməliyinə heç bir dəlaləti də onların yox idi. Məlum. Allah deyir ki, Həzrəti Əyyub deyir ki, məsələn ya şeytanı bu nüsubin və əzab mənə əziyyət edir.
Demir ki, mən onun dediğine kulağı asmışam. Məlum. Və mayı pəncahudu əs-suri həc, amma həd surəsinin 52-ci ayəsi mərbut bir karışkani hayiz ki, şeytan dərmoridir fəalləti hayi həmiyə ənbiyə aleyhimussalam mikunəd. Deməli, bu ayədə də peyğəmbərlərin fəaliyyətlərinin barəsində şeytanın iş sındırmalarının barəsində danışır. Karışkani. Şikəstdən sındırmaq da karşıcan, yəni peyğəmbərlərin işinə şeytanın mani olmağı barəsindən söhbət gedir. Məlum? Və ixlal hayiz ki, dər rahi təhəqqü yafdən arzu hayi işan, dər moridi hidayəti mərdum əncami dəhəd. Və o xiləllərdir, qarşıqlıqlardır ki, peyğəmbərlərin cəmatı hidayət eləmək də olan arzularının təhəqqüq tapılması yolunda əmələ gətirirdi şeytan. Və sərəncam Xuday Mütəal məkr və hilihay ve rabba iptal və din həqra ustuvar misazad. Nəhayətdə də Allah Taala olan onun şeytanın hiləsin batil, hiləsin batil, məkrin batil və dini həqqi də neyəcək, möhkəm eləyəcək. Məlum. Və səllallahu əla səyyidina və nəbiyyina və alihi.